Ey haqq əhli, yəqin imiş bu xəbər. Quran deyər bunu, əlidir haqq. Nəfsini kim ki bildi, buldu həqi, nəfsini bilməyənlər oldu şəqi. Bulmuşam haqqı, əli haqq söylərəm. Haqq əlidi, mən haqqdanam, əli haqq söylərəm. Bax, bu əsrara nə ixtilaf bilmərəm, sadiqəm gövlümdə Əli Siddiq söylərəm. Tay olmayıb sənə Heydəri Kərrar Əli, üzündə zahirdir sirri kainat Əli. Bir baxışınla çağlayar neymət, rəhmet bizə ya Fərrux Hüccət. Nur zülmət dolu qiyama kimi, Şiyə imamsız qalıb zühura kimi. Gəlsən çat dada ya müntəzər, Əliyə yavər oldu Səlman Əbu Zər. Əliyə yavər oldu Səlman Əbu Zər. Mənalar ümmanı kəmalım deyir, Ən uca göylərdə məqamın yerin, Səndən böyük ayə gəlmədi yerə, Çoxların qəlbinə salıb vəlvələ. Əli haqq şuarı ilə çıxmışam yola, Bu söz salıbdı çox zehnə bəla. Nəcəfdən Kərbəlaya yol gələ gələ, Lənət olsun sənə, ey hərmələ. Hüseyn meydanda ərş ağlayır, Mələklər göylərdə yas saxlayır. Hüseynin qanı axır, rəngi saralır. Şiyə tədbir eylə, qoy axsın qanın. Şiyə tədbir eylə, qoy axsın qanın. Kəsildi əllər, başlar ayaqlar. Hüseynin xeymədə beli qırılar. Göy uğuldadı, Hüseyn vay! Yoxdur sən tək, şəhid tay. Kərbəla üzərində qanlı bir duman. Allahu Əkbər, ya sahibəz zaman. Adəm yaranandan ta bu vaxta can. Mələklər zikr eləyər, mədət Əli can. Haqq batil sözünü dəyişən gördüm. Nasibi tək yerdə yeriyən gördüm. Gündə saysız-saysız ölən doğulan, Zülfüqar qılıncı parlayar bir an, Zülfüqar qılıncı parlayar bir an. Al intiqamını, ey yaradanım, Xəbdar, xubal, necədir halın? Göydən səs gəldi, ya Əli mədəd, Özün öz nəfsinə etmisən beyət. Özün öz nəfsinə etmisən beyət.